500 manat cərimə təyin olundu mənə. 500 manat. Mən də orada polislərlə danışıram nəyə görə. Deməli, məsələ necə oldu? Biz getdik Şəddət Həvanı ziyarətə, cüsər işinlə bağlı. Hər ildə gedirik. Uzaq 15 il dəqiqəli bir ziyarətdir. Burada şuar təşkil olunmuyor, bir şey yoxdur. Bizim boyunuzda qoymağa çalışdılar ki, siz piket təşkil edirəmsiniz, aksiya olub burada. Polis müdaxilə elədi faktiki. Mənim özüm xəsarət almışam. Polis məni vurub. Mən ekspertiza tələb elədim, ekspertizaya əməl olunmadı. Bizi apardılar İVS oradan idarədə. İdarədə çox kobud davranıldı. Bizim uşaqları ədədirdilər, vurub sən çənəvi sındıraram, nə bilim, neyin yiyərəm. Bu cür xoşu gəlməz davranışlar. Apardılar İVS. Bu bizə dünən gün orta bir makaron qaynadı gətirdilər bizim üçün yeməyə. Onu da yiyə bilmədi, o vəziyyət depresiyada idi, makaron yiyə bilmədi yolunda. Yəni bütün günü belə qalmışıq. Həbsi olunan müddət bəli, oranın baş-baş rəis tərəfindən mənə təzyiq oldu, təhqir olundu. Gətirilərkən mənə böyrəyimə vurdular. Maşına mindirilərkən böyrəyimə vuruldu, təzyiq göstərdi mənə. Soyuq otaqda saxlanıldı iki gün müddətində, istilik sistemimiz olmadı. Bizə dövlət yemək təmin eləmədi, öz pulumuzdan yemək alıb yemişik. Bizə, mən özüm orada jurnalist olduğumu bildirsəm də, məni aksiya iştirakçı kimi qanunsuz olaraq həbs elədilər, dəstəkəmi məhəl qoymadılar. Telefonum ərazidə itmişdi. Bununla bağlı göstəriş verdim. İzazə verincəyim, telefonumu götürdüm, izazə vermədilər. Bir neçə saatdan sonra telefonumu götürdü. Sonra telefonumun içindəki materiallara baxış etdirildi. Çəkilişlə bağlı. Özümü jurnalist kimi təqdim etsəm də, məni aktivist kimi qeydiyyata alıb 5 manat cərimə yazdılar.